Ölkədə əhalinin sağlamlığının qorunması və təhlükəsizliyinin təmin edilməsi məqsədilə xüsusi karantin rejimi tətbiq olunur. Koronavirusla mübarizəyə ciddi təhdid yaratdığına görə kütləvi tədbirlərin, o cümlədən toy və yas mərasimlərinin keçirilməsi qadağan edilib. Baxmayaraq ki, qaydanı pozan hər bir kəs öz layiqli cəzasını alır. Ölkənin və əhalinin təhlükəsizliyinin naminə qoyulan tələblərə əməl etməyənlərə hələ də rast gəlinir. Ən pisi də odur ki, bu siyahıda ziyalı təbəqəsinin nümayəndələri yüksək vəzifə tutan şəxslər də var. Avqustun 18-də Novxanda toy məclisi təşkil edənlər məsuliyyətə cəlb olunublar. Cümlə bu qəbildən hər gün eşitdiyimiz xəbərlərdən biri kimi səslənə bilər. Amma təəssüf ki, elə deyil. Bəs bu xəbəri qeyri-adi eləyən nədir? Həmin məclisi təşkil edənlərin kimliyi? Bu kadrlar sabiq millət vəkili İlham Əliyevin Novxandakı bağ evində çəkilib. Əliyev isə uzun illərin dövlət xadimi, Prezident Administrasiyasının sabiq rəhbəri, Azərbaycan Milli Elmlər Akademiyasının hazırki prezidenti, akademik Ramiz Mehdiyevin kürəkənidir. Mehdiyev özü də operativ qərargahın qəbul etdiyi qaydalara zidd olaraq təşkil edilən məclisin iştirakçılarından biridir. Qonaqları isə sayılıb seçilən şəxslər. Qanun bütün hamı üçündür, onun vəzifəsindən, tutduğu mövqeyindən və yaxud oturduğu kreslodan asılı olmayaraq bu deputatlara da aiddir, sabiq deputatlara da aiddir, eyni zamanda vəzifə sahiblərinə də aiddir. Yəni, dövlət və dövlətçilik daimi qanun üzərində qurulmalıdır. Mən düşünürəm ki, bu istiqamətdə də Azərbaycanda müvafiq addımlar atılır və hər bir qanun pozuntusu yerindəcə qarşı alınacaqdır və ictimaiyyət bunu bilməlidir və belə məsələlər şəffaf şəkildə həll olmalıdır. Onlara bunlar bizə olmaz. Qanunlar məgər vəzifəli şəxslərə heç bir aidiyyat kəsb etmir. Öz vəzifəsindən sui-istifadə edərək, karantin qanunlarını heçə sayaraq toy etmək, digər vətəndaşları çox pis duruma salmaq, dövlətçiliyin ayağının altına qazmaq və qanunlara qarşı çıxmaq anlamına gəlir. Azərbaycan qanunları haqqında kifayət qədər məlumatı olan, uzun illər boyu bu qanunların icrasında həll edici şəxslərdən biri kimi tanınan Ramiz Mehdiyevin pandemiya dövründə karantin rejiminin tələblərini pozmaq və qoyulan qadağalara əhəmiyyət verməmək dövlətə, qanunlara meydan oxumasıdır. Sabiq millət vəkili İlham Əliyevin xüsusi karantin rejimi zamanı Novxandakı bağ evində qızına toy məclisi təşkil eləməsi məsələsi ilə bağlı Daxili İşlər Nazirliyi araşdırma aparıb. Sabiq deputat İlham Əliyev və qudası Rövşən Mustafayev əməllərinə hüquqi qiymət verilməsi üçün məhkəməyə çağırılıblar. Onlar İnzibati Xətalar Məcəlləsinin 211.1-ci epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə təqsirləndiriliblər. Sabiq millət vəkili və qudasının işi üzrə məhkəmə prosesi Abşeron rayon məhkəməsində hakim Şövkət Nəcəfovanın sədrliyi ilə keçirilib. Prosesdə şahid qismində ifadə verən Abşeron rayon polis idarəsinin əməkdaşı deyib ki, toy mərasimi Novxanı qəsəbəsində sabiq deputatın bağ evində qapalı yerdə keçirilib. Polis əməkdaşları hadisəyə müdaxilə eləməyə çalışsalar da onlara icazə verilməyib. Məhkəmənin qərarı ilə sabiq deputat və qudası 15 gün müddətinə həbs ediliblər. Məhkəmə qərar aldı. Mustafayev Rövşən Salimoğlu Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211.1 maddəsi ilə nəzərdə tutulmuş inzibati xətanın törədilməsində həbs edilsin və ona 15 gün müddətə inzibati həbs növündə inzibati təmiri tətbiq edilsin. Onlar Daxili İşlər Nazirliyinin Binəqədi rayon ərazisində yerləşən inzibati həbs olunanların saxlama mərkəzində saxlanılacaqlar. Yeni Azərbaycan Partiyası isə məclisdə iştirak edən millət vəkili Yapın icra katibinin müavini Siyavuş Novruzova töhmət elan eləyib. Bəli, Azərbaycan hüquqi dövlətdir və hər bir vətəndaşı qanun qarşısında bərabərdir. Sosial statusundan, vəzifəsindən, tutduğu mövqedən asılı olmayaraq. Bu hadisə isə gələcəkdə vəzifəsinə yaxud adamına arxayın olub, qanunu pozmaq istəyənlər üçün bir dərs olmalıdır. Vəfa Şairova bugün üçün.